İctimai yerlərdə su sızıntılarından xəbər verilməsi üzrə mobil proqram təminatı olan hidroqəhrəmanlar tətbiqinin təqdimatı keçirilib. Tədbiq Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə Azərsu Açıq Səhmdar Cəmiyyətinin tərəfdaşlığı ilə hazırlanıb. Hydro Heroes mobil tətbiqi ictimaiyyətin su itkisinə qarşı fəaliyyətə cəlb edilməsinə yönəlmiş bir layihədir. Mobil tətbiqin yaradılması təşəbbüsü ID İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyeva tərəfindən irəli sürülüb. Bu istiqamətdə ID İctimai Birliyi ilə Birləşmiş Millətlər Təşkilatı İnkişaf Proqramı Qlobal Ekoloji Fondun Kür 2 layihəsi bu cür mobil tətbiqin birgə yaradılması qərarına gəlib. Hydro Heroes mobil tətbiqinin təqdimat mərasimində ID İctimai Birliyinin icraçı direktoru Surxay Şükürov bu barədə məlumat verib. Bu mobil tətbiqin əsas funksiyası ictimai yerlərdə su təchizatı sistemlərində aşkar edilən sızma və nasazlıqlarla bağlı görüntü, geolokasiya və digər məlumatın birbaşa aidiyyəti quruma ötürülməsidir. Və onun həllinin izlənməsi və applikasiyada digər funksiyalarda mövcuddur. Birləşmiş Millətlər Təşkilatı İnkişaf Proqramı Qlobal Ekoloji Fondun Kür 2 layihəsinin regional kommunikasiyalar üzrə menedjeri Sona Quliyeva qeyd edib ki, Azərbaycan və ingilis dillərində istifadə olunan tətbiqə su və suya qənaətlə bağlı əyləncəli və maarifləndirici xüsusiyyətlər, test və oyun, Kür hövzəsinin Azərbaycandakı bir sıra sularının 360 dərəcə videoları və su sərfiyyatı kalkulyatoru daxildir. Tədbiqi ilk dəfə açanda, başladanda ekranda ilk növbədə qaydalar çıxır. Bu tədbiqin əsas funksiyası sızmaların aşkarlanmasıdır və o funksiyadan istifadə etmək üçün asan loginə daxil olmaqla qeydiyyatdan keçmək lazımdır. Sızıntının şəklini məsəl üçün həm qalereyadan seçib əlavə edə bilərsiniz. Bu hesabata ya da ki, dərhal hələ yerində də bu tətbiq vasitəsini kameradan istifadə edib, yeni şəkil çəkib, geolokasiyanı müəyyənləşdirib istifadə edə bilərsiniz. Mobil tətbiq su şəbəkəsində sızmaların aradan qaldırılma müddətini və su itkisini əhəmiyyətli dərəcədə azaltmağa kömək edəcək. Tətbiq artıq Google Play-də mövcuddur. Yaxın 2 həftə ərzində iOS sistemində də olacaq. Qeyd edək ki, Hydro Heroes mobil tətbiqi Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi və Azin Telekom məhdud məsuliyyətli cəmiyyətin dəstəyi ilə hazırlanıb. Orxan Qasımlı, Qəhrəman Məmmədov, Fatimə İsmayılova xəbərlər.